Hoş geldin. Eyleş. Vav. <laughs> <Wow! gülüyor> ha? <gülüyor> Allah sizi bir alır <laughs> Youtube'dan çıkıp hiç olmaz. Allah Allah. Azize <laughs> mikrofonu götür o boyda monitor koymuşsunuz sonra. Cemaat anlatmak olmaz. <laughs> <laughs> Monitoru tezden yandırabilirsiniz artık gördüm. Mm-hmm. <laughs> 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 dav. Belə. Aytaç Abdülkadir Aksoyla bağlı qərarını yalnız sabah 5.30-dan 7-yə qədər onun yarısında bildirəcək. Salam. Alo. Alo. Ha, 27-də sim var. Ticarət də məşğulamdur. İcazə verərsiz, 1-ci gün gələrdim. Bir sual verim. Siz orada yaşayansınız yoxsa Bakıya gəlirsiz? Aha. Yox, gəlirəm. 3 aydan bəgələrəm gəlirəm. Amma ən çox orada yaşayırsınız? Ha, belə burda dəyişinmişdir orada da. Də. Soruşduğunuz yer salar. Mama söyləsin, nə sə bir fikrini söyləsində? Onlar bir sözlər deyəs. Heç nə demək istəmirsiniz. Nə söyləsən? Yox, öyləsən. Söyləsən, razılıq versək gələrəm birincisi. Zəngüz üçün çox yaxşı. Bəlkə, bəlkə Aytaç, doğrudan da, olacaq da olacaq elə insan olacaq ki, həqiqətən elə o insan, sən onun dünyanın harasında olsa yaşaya bilərsən. Mamalar xəmmə, amma heç sənə gedə bilməzsən. Nə problemdir ki, mamadasın nə qədər. Belə ki, Bakıda da evim var də. Bakıda da evim var deyir. Siz daimi burada qala bilərsiniz? Hə? dayımı burada qala bilərsiniz? Yox, valla burada. Zengi yüzü e göre çok sağ olun. Sözüm varsa buyur. Hadi hadi söz. İkinci Ama ki biraz önce bana bir haber çattı ki atamla nenem razı bu ilişki. Ama ki istemezdim ki böyle olsun. Çünkü çok istemiştim. Az müddet olsa da bir gün tanış olsa da çok istemiştim ailesin. kərlərdəm istəyirəm ki, alağat düzülməsin. Buna baxala, üç gün də həddim yeyir. Ağasəlim doldaqdı məni ilə yerib. İndi çatışmırdı bu ürdə yolcun. Abəy sənin qaydlı bərak olsun. Öftə həyatı qabaqdadır. Burda da bütün iştirakçılara hamsına da xoşbəxtlik arzu edirəm. Alağay da həmçinin çox A -a. yaxşı insan idi. İstəməzdim. Niyə keçmiş zamanda danışırsan ki? Bəlkə gedib nənənlə ata ilə danışasan? Elfana. Hər şey sənin əlindədir. Yəni ki, e, valideynlərinə də hörmətimiz var, onların fikrinə də. Amma sən mübarizə aparırsan, er, sevirsənsə. Sevirəm. Sən nə mən tərdin? Mən, Mənim ailəm tamamlanmış deyil. Mən buranı ikinci evim kimi sayıram da. Yəni ki, mən bu verişə qüvanım gəldim. Ancaq ki, 6 yaşından nənəm məbəttdi, ata məbəttdi, çıxa bilməyəcəm sözlərindən. Quyruğa ağa ürək sözlərini söyləyir. İndi hal-hazırda Elfanə sənə bir fikir söylədi. Yəni dedi ki mümkün deyil. Qasan dedi ki mən əfrə tərk etmək istəyirəm. Amma ki mənə görə deməz əfrə tərk etmə çünki sənin də taleyin, bəxtin bəlkə ilə burda gətirəcək. Mən məsləhət görürəm, yəni qalsın, yenə də öz fikridir. Amma sən də hal-hazırda ondan üzük götürdün. bana dinleyenler bu sözü deyirdi de. Bana dedi ki geri qaytarsan, daha hızlı olacağım. Ona göre için de istediyse yine de ben ki eve de yani ki halam kızı geldi dedi ki Elifane yok dedi. Nen yoksa başka çıkış yolum yoktu. Ben Elifane halama dedim benimki alaka saklayardılar anasıyla. Danışardım. Sən danışmaq istəyirsən. Bəli. Zəhra məlimlə nə danışmayacaq. Hətta iç evdə yoxdur belə. Amma təəssüf edir, yoxdanışa bilməyəcək. Danışmayacaq. Yəni deyəcək ki, mən sözümü artıq döndərmişdim xalası qızının. Bəlkə bunu bəl yenə bəl də özü. Aydın da, onda bir sizə vaxt verir ki, gedin aydınlaşdırım bunu. Yəni əlaqə də əgər aydınlaşdırarsa, danışa bilərsən Nənə ilə, danışsın, sözünü desin. Bir fikirlərini söyləsin, ondan sonra da gələrsiz söhbət eləyərik. Yəni alnar, alnar, Almaniyadakı yenələğa bizim. Onda yana. mən gələndə, ki, gələndə olar ki, qardaşımla gəlim, yəni qardaşım da bir söz desin. Əlbəttə, yəni buna baxmaq vermək lazımdır. Bəli, yəni Hala. siz belə qəti qərar söyləməyin. Gedin, düşünün. Yəni bu deməkdir ki, elə dünənən getdim. Mən gəti... burda ocaq artıqla nənə ilə, yo, e, papa ilə danışmalı olacağam. Yəni papa burada əhəmiyyət oynayacaq. Papa nəsə də olacaq. Elə xatırlayıram, yəni, ən azından nənəm böyüdü. Ona görə nənəmin sözundan çıxa bilmədim. Amma ki hələ ki papayla əlaqə saxlamamışıq. Bu gün Allah qoysa yaradarıq. Yaxşı edirsiniz. Gedin ata ilə də əlaqə saxlayın, nə edirsiniz, eləyin. Əlaqə <laughs> <Al> saxlayırsınız, <laughs> amma əlağanı <laughs> Isə, e, mən sənə heç bir sözüm yoxdur. Sadəcə olaraq bu bir insan hissi ilə oynamaq deməkdir. Dünən insandan gəlirsən. Səninlə e, oynamırdım. Çaşqırasına, kaşqırasına qulağaş mənə. Bəli. Cora kaşqırasına hər şeyə razılıq verirsən. Dünənki günü sən burada bəlkə bir 10 dəfə mənə dedin ki, mənə görə gəlib, mən ona hə deyəcəm, hər şey yaxşıdır, çıxmaq istəyirəm ora. Qulağa səxra qədər. Və nəticə itibari ilə o çox saf insandır. Çox ürəyi təmiz insandır. Belə insanların hisləri ilə, təmizliyi ilə, saflığı ilə oynamaq olmaz. Əslində heçmən istəmirəm siz birləşəsiz bir-birinizlə. Heç kimə də məsləhət eləməyə lazım deyil. Yaxşımı? Əlaqə də bizlə bərabər qalacaqdır. Sənə də təşəkkür edirəm. Əgər valideynlərin icazə elsə, buylub gələ bilərsən. İcazə verməsə, yenə də öz fikrində, yəni biz səni məcbur edə bilmərik nə isə. Yaxşımı? Bəli. Yaxınlaşımsa dostlara, əlaqə isə bizdən bərabər olacaq. Mənim 26 yaşım var. Aha. Orta təhsilliyəm. Mhm. Bakı şəhərində yaşayıram. Ha? Aha. Hazırda e, Bakının hansı kəndindən səndir o da? Balaxan. Balaxandandır. 18 yaşdan 23 yaşa qədər Səmim xanımla, Subay xanımla ailə qurmaq istəyirdim. Um, mhm. Am, mənim 24 yaşım var. 1 yaşı. Orda vardan o Ola. Xanım, biz sözdən söz soruşuruq. Ananız atınızı bilir? Xeyr. Əgər siz ora gəlməyimə razı olsanız, anamla birlikə gələcəm. Amma hələ etmədim demişəm. Sizin razılığınıza bağlıdır. Yəni hələ siz dəqiqləşdirməmisiniz ki, evdə. Xeyr. Bəs dəqiqləşdirmədən necə zəfırsız? Sonra baxın, insana söz verirsiz, zəfırursuz, sonra evdə dəqiqləşdirsiz, yox dedilər. Ə, salamu aleykum, yox gəlməmirəm. Azərin rəyi qurulur. Xanım, siz evli olmusunuz? Mən ailəli olmusam. Ailəli olmusunuz? Bən ailəli olmusam. Aha. Axı Azərim də söylədik axı, subay bir insana ailə qurmaq istəyər. Çox üzr istəyirəm. Sən gözəlgözü təşəkkür eləyirəm hər halda.